بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على رسولنا محمد وعلى آله وصحبه أجمعين. أما بعد، محترم قرداشتار، هر بر بيز اللهن سلاميلا سلاملايب، السلام عليكم ورحمة الله ديرم. وبر دها سيزلرا خاطرلادرم كي هر بر مؤمن إنسان، هر بر مؤمن قول Allah subhanahu wa ta'ala'dan razı olmalıdır və onun başına gəldiyi hər bir müsibəti sevə-sevə qəbul etməlidir və bilməlidir ki, onun başına nə işlər gəlirsə, yalnız uca Allahın izni və iradəsi ilə gəlir. Uca Allah Qur'an-ı Kerimdə buyurur, Bismillahirrahmanirrahim, وَمَا أَصَابَكُمْ مِنْ مُصِيبَةٍ فَبِمَا كَسَبَتْ اَيْد۪يكُمْ وَيَعْفُوا عَنْ كَثِيرٍ. Başınıza gəldiyiniz müsibətlər nə başınıza gəlirsə, sizin öz əllərinizlə qazandığınızın, əməllərinizin ucbatından gəlir. وَيَعْفُوا عَنْ كَثِيرٍ. Allah çoxunu da əff edir və bağışlayır. Hər bir mümin insan Allah subhanahu wa ta'alaya dua etməlidir. Və bilməlidir ki, bu dünya onun qalacağı bir dünya deyil, bu dünya yalnız ötəri, vaxt keçəcək bir həzlərdən başqa bir şey deyil. Necə Allah subhanahu wa ta'ala Qur'an-ı Kerimdə buyurur, Musa aleyhissalam öz qövmə deyir, Ya qovmi, innəmə həzihil həyatü dünya mətə'a. Ey qövmüm, bilin ki, bu dünya ötəri həzlərdən başqa, aldadıcı həzlərdən başqa bir şey deyil. وَإِنَّ الْآخِرَةَ هِيَ دَارُ الْقَرَارِ. Qərar tutacağımız yer, yaşayacağımız yer, məskunlaşacağımız yer isə həqiqətən də ahirətdir. O zaman unutma, yalnız dua et, bil ki, sən bu dünyada əbədi qalan deyilsən və sən öldükdə sənin bütün əməllərin bu dünyadan kəsiləcək və səninlə qəbrə yalnız sənin əməllərin gedəcək. Ona görə Peyğəmbərimiz Muhammed sallallahu aleyhi və səlləm belə buyurur. İzə mətə İbn-i Ədəmə in qata'a ameluhu illə min fələf. Adəm oğlu öldükdə onun bütün əməlləri kəsilər. Yalnız üç işdən başqa. Birincisi, salih övlad, yaxşı övlad, mömin övlad, namaz qılan övlad, dua edən övlad, Allaha inanan övlad, Peyğəmbərinə inanan övlad yetişdirərsə və bu övlad da onun üçün dua edərsə, o övladın etdiyi dualar, əməllər, namazlar, oruclar həmin adam üçün savab olaraq yazılar. İkincisi, sadaqatun cəriyə, hər hansı bir gözəl bir iş, hər hansı bir gözəl bir xeyrxalq bir iş, su çəkdirərsə, yol çəkdirərsə, kiminsə evini tikdirərsə, kiməsə kömək edərsə və o öldükdən sonra həmin o iş nə qədər ki istifadə olunar, o həmin ölən insana da savab yazılar. Və üçüncüsü, əv ilmin yuntəfə'u bih və hər hansı bir gözəl bir elm qoyarsa. Və bu elmin də nəticəsində insanlar o elmdən faydalanar, oxunar və ölən insana da o elmə görə savab yazılar. Və insan qəbrə getdikdə onunla üç iş onun ardınca gedər. Birincisi, onun əhli, onun ailəsi, atası, anası, oğlu, bacısı, qardaşı. İkincisi, malı, mülkü, maşınları, evləri və üçüncüsü əməli. Peyğəmbərimiz Muhammed sallallahu aleyhi və səlləm deyir ki, onların ikisi təzdən bu dünyaya qayıdar. Fəyərcü əhlühü və məlühü, onun ailəsi, onun uşaqları, övladları təzdən bu dünyaya qayıdar, malı, mülkü də təzdən bu dünyaya qayıdar, çünki bu dünyada qalar evi, eşikləri, işləri, gücləri, malı, mülkü, və yabqa əməlu, onunla isə qəbrə girən yalnız onun əməli olar. O zaman nəticədə belə bir nəticə çıxır ki, sənin bu dünyada edəcəyin, düşünəcəyin, fikir edəcəyin yalnız bir məsələ olmalıdır. O da nədir? Əməldir. Ona görə uca Allah da hətta bütün insaniyyətin, bəşəriyyətin xüsran və xəsarət içində olduğunu deyir və yalnız əməl və iman etməkdən başqa bunları istisna edir. Allah təala Quran-ı Kerimdə buyurur, Vəl-əsr, and olsun əsrə,
İnnel insane lefi husur. Həqiqətən insan xüsran, xəsarət içindədir. İllellezine amanu. İman edənlərdən başqa. Yəni bütün insaniyyət, bütün bəşəriyyət hamısı xüsran və xəsarət içindədir. İman edənlərdən başqa. Və amilus salihati və salih, gözəl, yaxşı əməl edənlərdən başqa. Və təvasav bil haqqi və təvasav bil sabri. Haqqı və səbri tövsiyə edənlərdən başqa. O zaman bu dörd məsələni unutma və bu dörd məsələ üçün həyatını onun üzərində qur və onun üzərində yaşa və onun üzərində də öl. 1. İman 2. Əməli salih olmaq 3. Haqqı tövsiyə etmək və haqqın üzərində olmaq və dördüncüsü səbri tövsiyə edib və hər zaman səbr edənlərdən olmaq. Və subhanəkə Allahümə və bihəmdik. نشهد أن لا إله إلا أنت نستغفرك اللهم ونتوب إليه.